emək pensiyaları haqqında qanuna təklif edilən son dəyişikliklər pensiyaları əlçatanlığı artıracaq və yığılmış pensiya kapitalının daha ədalətli bölgüsünü təmin edəcək. Mövcud qanunun 10 maddəsinə 43 dəyişiklik təklif olunub. Ən vacib yeniliklərdən biri də odur ki, atalar da daha tez pensiyaya çıxa biləcəklər. Başqa bir dəyişikliyə əsasən 5 və daha çox uşaq dünyaya gətirən analarla yanaşı, uşaqları evladlığa və qəyyumluğa götürüb onları 8 yaşına dək tərbiyə etmiş və böyütmüş qadınlar üçün də 5 il daha tez pensiyaya çıxmaq mümkün olacaq. 5 və daha çox uşağını tək böyüdən atalara, ana vəfat etdikdə yaxud ayrıldıqda bu atalara da şamil olunacaq ki, 5 il pensiya yaşından tez pensiyaya çıxa bilsin. Eyni zamanda ailədə 18 yaşına qədər sağlamlıq imkanı məhdud uşaqlar varsa və bu uşağı da ata tək böyüdürsə, yenə də ataya imkan veriləcək ki, bu 5 il tez pensiyaya çıxsın. Eyni zamanda mülki aviasiya uçuş və uçuş sınaq heyətində çalışanlar azı 25 il. Səhhətinə görə uçuş işindən azad olunmuş şəxslərin isə həmin işlər üzrə azı 20 il sığorta stajı olduqda pensiyaya çıxma yaş həddi 15 il azaldılacaq. Bundan əlavə hərbi qulluqçuların pensiyasının hesablanmasında da dəyişiklik edilib. İndiyə qədər hərbi qulluqçu əgər pensiya çıxırdısa, onun pensiya təminatında sonrakı artımlar baş vermirdi. İndi isə bu imkan yaradılır ki, bəzi kateqoriya hərbi qulluqçulara, onlar pensiya çıxandan sonra da hərbi xidmətini davam etdirdiyi halda 6 ildən sonra onların pensiyasına əlavələr olunacaqdır. Təklif olunan digər bir vacib yeniliyə görə isə pensiyanın bir növündən digərinə keçid mümkün olacaq. Mövcud vəziyyətdə əlilliyə görə pensiya alan, yaşa görə pensiyanı ala bilmirdi. Dəyişikliyə əsasən pensiyaçı hansı pensiyanın məbləği daha çoxdursa onu seçə biləcək. Bilura Mikayıllı, Qurban Hüseynov, Tele Səhər.